Hakimiyyətə gəldiyi ilk gündən Rəcəb Tayyip Erdoğan deyirdi ki, bir millət ictimai-siyasi gündəliyini özü formalaşdırmırsa, müstəqilliyini mütləq itirəcək. Müharibədən əvvəl informasiya məkanımızın da bir hissəsinin işğal altında olduğu hər kəsə bəllidir. İndi vətən müharibəsində qələbədən sonra milli gündəliyimizi kim formalaşdırır? Görmək çətin deyil ki, hər gün sürətlə yayılan saxta xəbərlərin təsiri güclənir və troll orduları informasiya məkanımızın bir hissəsinə nəzarət edir. TikToklaşan media, TikTok mədəniyyəti və min bir xırdavat ictimai şuuru yaradır. Azərbaycana qarşı maliyyələşdirilən informasiya platformalarında iqtidarı linç eləmək üçün aşağıdakı tezisləri irəli sürülübdür. 1. Dövləti şəhid ailələrinin üz-üzə qoyun və onun müqəddəsliyinə dayanan təbliğatını ləkəliyin. 2. Dövləti qazilərlə qarşı durmada qələmə verin və belə mənzərə yaradın ki, düşmənlə silahla vuruşan oğullar məmurlarla da eyni üsulla mübarizə aparmalıdır. 3. Dövləti Rusiya ilə gizli işbirliyində ittiham edin və Kremldən idarə olunan iqtidar imicinə hər gün yeni cizgilər qatın. 4. Dünyada Azərbaycanlılarla bağlı baş verən istənilən neqativ hadisəni, ölən, itən, ailə draması yaşayan hər kəsi hakimiyyətlə əlaqələndirin. Onların cansız varlığını, şəxsi uğursuzluqlarını iqtidarın üzərinə atıb, onu dünya xəbər məkanında hədəfə çevirin. Dövlət rəhbərinə və ailəsinə qarşı şəxsi, açıq və daimi hücumlar sirkli kampaniyanın ana xəttini təşkil edir. Bir yandan da bəzi yerli media kütləvi oxucu axtarışında Azərbaycan və Bakı kimi müqəddəs adları süni reytinglərin əsrinə çevirib ləkələyirlər. Bir neçə başlığı Google-da axtarışa verin. Görün nə görəcəksiniz. Azərbaycanda şok olay başlığı 6 milyon 350 min yayılıb. Azərbaycanda dəhşət 3 milyon 270 min. Azərbaycanda rüsvayçılıq 210 min. Eyni clickbaitlər Bakı şəhərinin adı ilə də bağlıdır. Bakıda şok 6 milyon 200 min yayılıb. Bakıda dəhşət 3 milyon 270 min və s. Əlbəttə ki, bu sensasiyalar digər xəbər başlıqlarında da özünü göstərir. Azərbaycanda oğul atasını güllələyib. Azərbaycanda oğul atasını döyüb öldürüb və s. Mən istəmirəm, bunların hətta oxunması, bu parlamentdə səslənməsi belə neqativ bir mühit formalaşdırır. Cəmiyyətimizi maksimalizmə elə öyrədirlər ki, sensasiya və şok olmayan nəticəni normal xəbəri qəbul edə bilməsin. Beləliklə, doğru xəbərin meydanını biz genişləndirməliyik. Mətbuatın müstəqilliyini artırmaq və peşəkarlığını qaytarmaq üçün mediadan uzaqlaşmış yüzlərlə insanın yerini doldurmaq vacibdir. Saxta informasiyayla mübarizə üçün yeni dövlət strategiyasına ehtiyac var. Bəli, vətən müharibəsində qələbə qazanmışıq, amma informasiya məkanında gündəlik, bəzən hər dəqiqə davam edən hücumlara cavab vermək lazımdır.